Prezident İlham Əliyevin sərəncamı ilə müşahidə şurası yaradılandan sonra SOCAR-ın gələcəyi barədə ilk geniş açıqlama verilib. İqtisadiyyat nazirinin müavini və müşahidə şurasının üzvü Rövşən Nəcəf iqtisadi islahatların növbəti mərhələsi, o cümlədən SOCAR-ın gələcəyi barədə Real TV-yə müsahibə verib. Dövlət neft şirkətinin nə ləğv edilməsi, nə transformasiyası, nə özəlləşdirilməsi bu məsələ heç bir gündəmdə deyil, bunlar nəzərdə tutulmur. Məqsəd dövlət neft şirkətinin daha güclü, daha rəqabət qabiliyyətli, xüsusilə beynəlxalq aləmdə rəqabət qabiliyyəti etməkdir. Və bütün bu dəyişikliklər də sırf onun tarixi təkamül yolundan və həmin təkamülün doğurduğu çağırışlardan və ehtiyaclardan, yaranan zərurətlərdən irəli gələndir. Və müşahidə şurasının formalaşması da məhz artıq dövlət neft şirkətinin digər iri aparıcı neft-qaz şirkətləri ilə bərabər eyni səviyyədə korporativ struktura malik olması, beynəlxalq aləmdə rəqabət qabiliyyəti olmasına yönəlmişdir. Sirr deyil ki, bütün neft-qaz şirkətləri hazırda özlərini yenidən kəşf edirlər və özlərini daha çox enerji şirkətləri kimi qələmə verməyə başlayırlar. Bu, onların inkişaf strategiyalarında öz əksini tapır. Çünki uzun müddətdə alternativ enerji və digər enerji mənbələrindən istifadənin artması həmin şirkətlərin də həmin dövrə indidən uyğunlaşmağa başlamasına zərurət yaradır. Və dövlət neft şirkətində aparılan bu struktur islahatlar, yəni korporativ idarə etmə baxımından aparılan islahatlar, dövlət neft şirkətində uzun müddətli rəqabət qabiliyyətinin təmin edilməsinə yönəlmiş addımlardır. Rövşən Nəcəflə geniş müsahibə yanvarın 31-i, bazar günü saat 21:00-da Mirşahinin vaxtı verilişində yayımlanacaq.